Qarabağdakı erməni silahlı qruplaşmalar Qırmızı Bazar qəsəbəsindən çıxarılıb. Kanal 13 No Comment Aza istinadən xəbər verir ki, bu haqda erməni mənbələr yazır. Çıxarılma prosesi Rusiya sülh məramlılarının komandanı Muradovun, baş separatçı Araykin və Ermənistan Milli Təhlükəsizlik Xidməti nümayəndəsinin iştirakı ilə həyata keçirilib. Qırmızı Bazar vasitəsilə Şuşaya gedən əsas yolun Azərbaycan ordusuna təhvil verilməsinə hazırlıq gedir. Azərbaycan hərbiçiləri müharibədən sonra Şuşaya getmək üçün bu yoldan istifadə edirmiş. Lakin erməni terrorçuların komandirlərindən Mikhail Arzumanyan yoldan istifadənin qarşısını almaq üçün postlar quraşdırıb. Xankəndidəki görüşdə Azərbaycan prezidentinin nümayəndəsi Arzumanyanın ordudan qovulmasını tələb edib. Ardınca o, dırnaqarası vəzifəsindən uzaqlaşdırılıb. Yolun təhvil verilməsindən qısa müddət sonra Qırmızı Bazar qəsəbəsi də boşaldılacaq və ora Azərbaycanlı köçkünlər qayıdacaq.